son vaxtlar biz sosial şəbəkədə qaçqınların problemini işıqlandırmış şəxs kimi tanıyırıq. Bu qədər ictimailəşdirməyə baxmayaraq, hələ də böyük problemlər qalmaqdadır. Maraqlıdır, məmurlar bu problemi görməkdən sonra da niyə həll etmirlər? Əslində, məsələnin kökündə nə deyilir? Çox sağ olun, Cavid müəllim. Sizə təşəkkür edirəm ki, həqiqətən də siz qaçqınla məcburi köçkünlərin probleminə belə obyektiv yanaşırsınız. Və sosial şəbəkələrdə mənim sujetlərimi öz kanalınızda yayımlayırsınız ki, həqiqətən də qaçqın və məcburi köçkünlərin problemləri var. Bu problemlər nədən qaynaqlanır, onu bilmək lazımdır və kötüyü harda. Bunların problemləri, məcburi köçkünlərin problemləri əsas qaynaqlanır köhnə qurumun, yəni ki, köhnə rəhbərliyinin apardığı savadsız, buna deyilər savadsız, savadsız və qeyri-obyektiv. Yəni ki, məcburi köçkünlərin yerinə baxış olunmayıb, deyilə, harada gəldi yerləşdirib və kommunal qeydiyyat aparıblar. Bilinməyibdir ki, bura ya zirzəmidir, ya nə bilim, otaqdır, ya parkdır. Bu, yəni indiki zamanda, indiki dövrdə qaçqın və məcburi köçkünlərin yeni rəhbəri, Sağodun Cənab Prezid Ali Başqamanından İlham Eydar olur, Əliyev. Həqiqətən də məcburi köçkünlərlə bağlı çox ciddi tapşırıqlar verib, mən onu da görürəm. Bir məcburi köçkün kimi mənim üçün də maraqlıdır və mən də maraqlanıram və bunu da inşallah və əminəm ki, qaçqın və məcburi köçkünlərin işləri dövlət komitəsinin yeni rəhbəri Rövşən Şükürov Zahir. Mən şəxsi tanıyıram onu, 3-4 dəfə görüşmüşəm, mənim nə əmm oldu, nə də qohumumdur, nə də belə otur çörək də yeməmişəm. Bilirəm ki, biz üzr istəyirəm, bilirəm ki, tezliklə çox məsələlər açılacaq. Yeni sədrin adını çəkdiniz, görürəm ki, ağız dolusunda danışırsınız fəaliyyəti var. Onun avtomobil qalmaqalıla bağlı yəqin məlumatınız var. Nə avtomobil? Mediada məlumatlar yayılıb, amma tam olaraq bizdə dəqiq məlumat yoxdur. Var, var, bu barədə nə məlumatınız var? İndi mən sizə məlumat verim də. Bu məlumat haradan qaynaqlanır? Bu məlumatı yazan sizin kimi, siz vətən olursunuz. Siz hər bir vətənin hər bir yerində dövlətə dəstək verən bir insansınız. Mən sizi belə görürəm. Heç kim sizi görmür ki, amma mən görürəm ki, sizin gözünüzdə vətən sevgisi var. Mən sizə bir dənə söz deyim. Keçmiş qaçqın və məcburi köçkün rəhbərliyində işləyənlər, indi hal-hazırda işdən kənarlaşdırılmış insanlar. Bunların içində Elman. O departament rəhbərləri oldu. Soyadlarını da deyərdiniz. O soyadları təxmini bilmirəm. De Elmandır, Akifdir, Gəray Fərhadov. Qaçqın və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsinin sədr müavini olub. Ömrü boyu 20 ilə yaxındır qaçqınlar komitəsində oturub. Bunların siz əmlaklarını hesablasanız, hələ obsiləri demirəm də, qaçqınlar komitəsinin rəhbərliyini demirəm. Hələ orada bayaz adamlar var, onları demirəm, inşallah gələcəkdə bulur. Bunların əmlaklarını siz çıxartsanız ortaya, mən çıxartsam inşallah bunların hamısı çıxacaq. 150 min, 200 min qaçqın, məcburi köçkün insanın ailəni yerləşdirməyə imkan yaranır. Maşından qalacaq. Hamısının BMW-ləri də var, Volkswagen-ləri də var, S-klassları da var. Allaha şükür, Azərbaycan müasir dövlətdir. 07 ilə gəzəsi deyil ki, qaçqınlar komitəsinin sədri, ya Niva ilə gəzəsi deyil ki, özü də əqidəsi deyil ki, mən tərifləmirəm, ha, gənə də deyirəm. Mən həmişə də başımdan acaq, səhvləri olanda səhvlərini deyirəm. Düz eləməyəndə düz deyirəm, deyirəm ki, düz eləyir. Düz olanda deyirəm, alqışlanır. Yəni demək istəyirəm ki, bir dənə BMW-dən yapışıb getmək ora, yaxşı, o BMW-dən yapışıb yazanlar adamların hamısı məlumdur. Mənim üçün məlumdur ki, bunun içində qaçqın və məcburi köçkünlərin, işləri dövlət komitəsi, yeyib dağdan məmurların elədikləri əməllər açıldığına görə təzəndən bu BMW məsələsini soxulur. BMW məsələ bu dəqiqə Allah'a şükür kreditdə nə qədərsə gedə BMW götürək, nə qədərsə maşın götürək. Allah'a şükür dövlətdə də bütün şərait yaradılır. Söhbət BMW-dən getmir, söhbət ondan gedir ki, indiyənə kimi el olunan məcburi köçkünlərin haqqına girib milyarda, milyarda gedir çatır, milyarda çatır. Allah'a şükür görürsünüz, çəkilişdə də baxırsınız. Bunun hamısı ölkə rəhbəri, cənab prezident. Məcburi köçkünlərin sosial durumun yaxşılaşmasının ayrılmış vəsaitləri, xırda məmurlar, aşağıda 10.001, 5.001, 4.001, onun yanına gir, fəsad vır. Bunları itirən adamlardır, onları sosiallaşdırırlar. O da reket, mənim üçün heylə bir o jurnalist, jurnalist, mənim üçün heylə şeylər yazar. Mənim üçün onu mən reket jurnalist adlandıraq ki, maliyyələr işləyir. Köylü rəhbərinin geyindikləri haqqında danışdırır. Ümumiyyətlə, rayonlarda bəs vəziyyət necədir? Korrupsiya haqqları, faktları... Bu dəqiqə faktik olaraq hamısı araşdırır. Çox rayonlarda məcburi köçkünlərin 198 qəsəbə idi. 3 dənə... Hansı rayonlar? Bütün ölkədə. Azərbaycan Sabirabaddan tutmuş, Saatlıdır, Füzulidir. Sonra gəldik, Bakının nə qədər rayon qəsəbələrində Qobu Park yaşayış masivi. Bu elə-belə mən yaşayış masivi deyil. Məsələn, korrupsiya bax da hansı formada olur? Mən deyəcəm onu da sizə, mən onu da gətirəcəm, onu da çıxaracam.
Heydər Əliyev fondunun prezidenti, hörmətli Azərbaycan Respublikasının birinci vice prezidenti Mehriban Arif qızı Əliyeva Qovopark yaşayış müəssisində sağ olsun Paşaoğlu deyir. Həqiqətən də sahibkarlar da buna əl atmalıdır. Dövlətin üstünə hər şeyi yükləmək olmur. Dövlət, dövlət, dövlət deməyinə. Gördünüzdür ki, şəhid ailələrinin olan qiymət. Fikir verdiyinizdə ölkədə bütün şəhid ailələrinin problemi həll olundu. Sadəcə olaraq o problemi qabartmaq üçün dövlətə lazım idi ki, onlar çıxsın üzə. Hamı da çıxdı, hamı da qeydiyyatını apardılar. Cənab prezidentə sağ olsun, hamısını qarşıladı, hörmətli birinci vice prezidentimizə qarşıladı. Bütün hamısını polislər də ki, Qarabağda döyüşüb, hamısını yüksək səviyyədə qarşıladı, yüksək səviyyədə razılıq, hamı da razılıqla getdi. Bunu mən vaxtında deyirdim. Ancaq indi deyirsiniz ki, hansı qəsəbələrdə nə gedibdir? Qəsəbələrdə keçmiş rəhbərliyin tikinti şirkətləridir. Tikinti şirkətlərinlə gedir. Söhbət MMC-lə keyfiyyətsiz evlər tikiblər. Maliyyələr ayrılıbdır, 40 min, 50 minlik evə pul ayrılıbdır, heç 15 min ona xərcləməyiblər. Keyfiyyətsiz evlər tikiblər, ev tikiblər, evin nə sanitar qovşağı var, nə ümumi hamam otağı var. Ancaq bunların işi nə olubdur? Bakı şəhərində, Müşfiq qəsəbəsində və yeri qəsəbələrdə tikilən binalar, bina evlərində Qaçqınlar Komitəsinin keçmiş rəhbərini, qohumlarının adına evləri keçirmək, başa düşdünüz mənim nə deməsə, məcburi ki, keçirib və onu satmaqla məşğul olublar. İndi hal-hazırda hamısı araşdırılır. Mən heç məcburi köçürlük dövlət komitəsinin nə əməkdaşı deyil, heç olmaq da istəmirəm. Başa düşürsünüz, heç olmaq da istəmirəm. Mənim öz yolum var, Ulu Öndər Heydər Əliyevin yoludur. Azərbaycan Respublikasında vətəndaşı. Bundan gözəl vəzifə var, Sabit müəllim. Var mı? Vəzifələr. Mən bundan gözəl vəzifə, sizin ən gözəl vəzifəniz nədir? Azərbaycan Respublikasının vətəndaşı, konstitusiyon hüquqlarınızla da öz hərəkətinizi edirsiniz, sosial problemlər də çıxardırsınız. Onun indi həll olunanı da var, həll olunmayanı da var. İndi siz də çəkirsiniz, mən də çəkirəm. Biz ondan xəbərimiz olmuraq, amma onun altında nələr gedir, nə araşdırmalar gedir. Son zamanda Füzuli rayonundan danışım sizə mən. Bizim öz rayonum. Mən Füzuli rayonunu, Bahadır Eyvaz var, ev 2-də yaşayıram. Sənəddə, yəni ki, cibimdə də şəxsiyyət vəsiqəsi. Hələ indiyənə kimi Füzuli rayonunun icra hakimiyyətinin başçısı, hələ indiyənə kimi gəlib bizim mənim yaşadığım, mən yataqxanada yaşayıram, mən nə villada yaşayıram, nə maşınım var, ictimai nəqliyyatdan istifadə edirəm, ondan da qürur duyuram ki, xalqımın ictimai nəzarət kimi cəmatın içindəyəm. Füzuli rayon icra hakimiyyətinin biznesindən danışım sənə. Füzuli rayon icra hakimiyyətinin baş həkiminin biznesindən danışım sənə. Atfam, soyadı necədir? Kimin soyadı? Baş həkimi. Baş həkimin Natiq Şükürov. Gör, neynir bu? Natiq Şükürov baş həkimdir, Füzuli rayonun baş həkimidir. Amma rayonun öz kəndində Türkiyədən mütəxəssislər gətiriblər, özlərində plantasiyalar tikiblər, xiyar, pomidor, ən gözəl işləri görürlər. Bağlı 500-600 min mana pul ayrılıb bu işlərə. Adını da qoyublar ki, qardaşı Natiq Şükürovun qardaşı sahibkardır, qardaşının da prosto Natiq. Heç bilinmir bunlar. İndi Allaha şükür, iş görəndə nə qarırsan, əgər sən məmur işləyirsənsə, götürüzə keçirsə qohumiyin adına, amma səninkidir. Heç kim də sənə sual verəndə deyirsə ki, mənim xəbərim yoxdur, mənim, o, mənim qardaşımdır biznes verir, mənim qardaşım. Ancaq Füzuli rayonda olan sahibkarların hamısı qovlarıq buradadır. Şapka kimə qoyublar, dərman biznesindən sahibkar çağrılıb icra hakimiyyəti. Soyadını deyərdiniz də. Kimin soyadını? Füzuli rayon icra başçısı Alayev. Mənim onunla nə qorxacağım var, nə bir şeyim var. Əli indiyənə kim bilmir ki, mən hansı yatıqam. Ölülərin adına qeydiyyatlar gedib. Hardan gedibdir bu? Rəhmətə Füzuli rayon... İcra başçısının göstərişi nədir? Siz yox, göstərişi yox. Füzuli rayon icra hakimiyyətinin başçısını qabağına gətirirlər, 1000 nənə ölünün qeydiyyatını qoyurlar. 500 nəfər ya 100 nəfərin qeydiyyatını qoyurlar ki, bu ölübdür. Onu necə diri saxlamağın əmr verir, mən başa düşəmirəm. Əmr o verə bilməz. Deyirlər ki, Füzuli rayonu biz deyilmişik. Füzuli rayonu biz belə eləmişik. Biz. Siz, bunlar kimdirlər ki? Azərbaycan Respublikasının dövlətidir. Azərbaycan Respublikasının dövləti, Azərbaycan Respublikasının hökuməti, prezident aparatında əqidəli düz olan şəxsiyyətlər var. Onu unutma, çox adamın üstündə siz getməyin, mən bilirəm nə var. Bir söz deyim, bu faktlar varsa, prokurorluq, hüquq mühafizə orqanları niyə bu məsələyə bir... Prokurorluqlarda da, bu dəqiqədə mən yox. Füzuli rayonu sakinləri, o qədər müraciətləri yürütür, hamısı araşdırılır. Hamısı araşdırılır. Mənim yazılarımın hamısı onun əsasında gedir. Mən özümdən, mən nəsə özümdən fantaziyalar çıxartmıram, amma mən 8 aydır mən onlara yazıram ki, Azərbaycan Dillər Universiteti bir nömrəli yataqxanasında yaşayan məcburi köçkün Füzulidən olanları gəlin bir yoxlayın, görün bunlar nədir? Bax bu günləri birini dəfin elədi. Bax bu günləri Füzulidən bir məcburi köçkün rəhmətlə getdi, dəfin elədi. 20 gündən qaba biri rəhmətlə getdi, onu da dəfin elədi. Hələ indiyənə kimi Füzuli rayon icra hakimiyyətindən heç kim gəlib maraqlamayırdı ki, mənim sakinlərim rəhmətlə gedirlər, görə bunlar arada niyə getdilər, nədən getdilər, nətər oldu. Bilirsiniz necədir? Bu məcburi köçkünə diqqətsizlikdir. İnşallah hamısı cənab prezidentin göstərişlə hamısı düzəlir. Yavaş-yavaş düzəlir. Biz vətəndaşlara dəstək verəcəyik.